Qaqaş salam. Salam. Nivasindir. Bəli. Məlumat verin zəhmət olmasa. 2012-dir. 2012-nin. Kondisioner də var. Kondisioner var. Yükü yoxdur bir dənə. S100-cü, rev stoklarda. S607. Problem də yoxdur. Dəyərli izləyicilər, buyurun baxın. Gördüyünüz kimi bu da təkərləri. Salonunda çəkim sizlər üçün. ART-dir çəkilirsiniz. ART-dir yazırsınız. Buyurun, baxın. Belə bir Niva-dır. Niva Urban. Arxa tərəfdən. Bağacın açısı da bir dənə zəhmət olmasa. Basavikləri. Maşın çoxdan sizdədir? Bir ildir. Maşın görmək istəyən hansı rayona gəlməlidir? Cəllabad. Rayonun özü? Özdür. Qiymət nədir? 10 minə deyirsən, aşağı yeri olar. Qaqaş əlaqə nömrəsindir. 055 055 514 514 40 00 40 00. Allah bazar versin qaqaşım.